Xəbər verdiyimiz kimi, Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Məmmədov Mehralı Novruzoğlu bugünkü iri döyüş şəraitində bədbəxt hadisə nəticəsində aldığı xəsarətlərdən vəfat edib. Avropa Birliği.com xəbər verir ki, 2003-cü il təvəllüdlü Məmmədov Tovuz rayonunun Qəribli kəndindəndir. O, ötən il hərbi xidmətə yollanıb. Evin tək oğlu olan Mehralının bir bacısı var. Ailəsi hazırda rayonun Qəribli kəndində yaşayır. Əskərin Laçın rayonu ərazisində vəfat etdiyi bildirilir. O, sabah doğulduğu rayonda torpağa tapşırılacaq. Allah rəhmət eləsin. ...2022-ci ilin yanvar-aprel aylarında Azərbaycanda avtomobil benzinin istehsalı azalıb. Gündem Az xəbər verir ki, bu barədə Dövlət Statistika Komitəsindən məlumat verilib. Qeyd olunan müddət ərzində neft məhsullarının istehsalı sahəsində istehsalın ümumi dəyəri 1 milyard 160,9 milyon manat olmaqla əvvəlki ilin yanvar-aprel ayları ilə müqayisədə 7,2% azalıb. Yanacaq mazutunun istehsalı 71,8% artıb. Avtomobil benzinin istehsalı 1,6%, dizel yanacağının istehsalı 23,3%. Sürt fiyaqlarının istehsalı 25,8%, neft kimya sənayesində istifadə üçün benzinin istehsalı 26,4%, neft koksunun istehsalı isə 33,9% azalıb.